Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 25 aprel saat 12 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz, buludlu hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.